gelmişsiniz. Çok sağ olun, var olun. Dede Adalet'in seneti sizin sazınızda, sözünüzde ne kimi rolü var? O bizim ustadımızdı. Allah ona can sağlığı versin. Biz onun sənətini sevə-sevə, ondan öyrənə-öyrənə bu səviyyəyə gəlib çıxmışıq. Sağ olsun, başımız üzərindən əksik olmasın. Allah onu var eləsin. Olsun. Çox sağ olun. Siz xoşbaxt olun. Halal-halal xoşunuz olsun. Nə istifadə edirsiniz? Öz ananızın, belə atağızın çörəyi zəhməti kimi halalınız olsun.